Fövqəladə Hallar Nazirliyi müharibə nəticəsində psixoloji problemlər yaşayan vətəndaşlarımıza psixoloji yardım işini davam etdirir. Bu çərçivədə Fövqəladə Hallar Nazirliyi tərəfindən Türkiyədən dəvət olunmuş peşəkar klinik psixoloq və psixoterapevtlər Fövqəladə Hallar Nazirliyinin mütəxəssisləri ilə birlikdə vətən müharibəsi nəticəsində mənəvi psixoloji problemlər yaşayan vətəndaşlarımızın, o cümlədən uşaq və yeniyetmələrin psixoloji reabilitasiyasını davam etdirirlər. Ötən müddət ərzində ümumilikdə 1477 nəfərə, o cümlədən 120-dən artıq uşaq və yeniyetməyə 3092 seans psixoloji yardım göstərilib. Cənub bölgəsi üzrə 100-dən artıq vətəndaş, o cümlədən 3 uşağa 120-dən artıq seans keçirilib. Hazırda psixoloji yardım işi Bakı şəhəri, Cənub bölgəsini əhatə etməklə Lənkəran şəhəri və Şimal-Qərb bölgəsini əhatə etməklə Qəbələ şəhərində davam etdirilir. Qeyd edək ki, ödənişsiz həyata keçirilən seanslarda iştirak etmək üçün Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xətti ilə əlaqə saxlamaq lazımdır.